Hoş gürdüyərbiyinizi dəyərli izləyicilər. Ermənistanda parlament seçkiləri bitib və yenidən müharibiyə başlayaq ritorikası ilə çıxış edən qrupa cəmiyyət yox deyib. Burada təbii ki, müharibənin nəticələri kimi baxış da mümkündür. Amma müharibədən, məğlubiyyətdən sonra həmin lider Yenidən səs alırsa, demək bu məğlubiyyətin xalqın faydasına olduğunu düşünən bir cəmiyyət var. Çünki əsas hədəfə gedərkən çiyinində başqa bir yük daşıyan adam çayda batarkən ya yükləndən azad olmalıdır, ya da ki boğulmalıdır. Ermənistan dərasında Qaraqay yükündən xilas olmanı düşünən bir cəmiyyətin reallığını göstərdi. Bu cəmiyyət əslində Qaraqaydan qurtuluş, geyril müəyyən illuziyalardan xilas olmaq prosesi kimi seçkiyə yanaşdı. Erməni xalqı bu döngədə sə atları dəyişmədi. Bu Ermənistanın əsas kütləsinin daha çox Qarabağsız, müstəqil və normal yaşaya biləcək bir dövlət arzusunda olduğunu göstərdi. Bunu Paşinyan obrazında da rəsmiləşdirdi. Erməni cəmiyyətinin birdən birə bu əhvala gətirilməsinin anlaşılması çox vacibdir. Çünki həddən artıq real olmayan hədəfləri qarşısına qoyan bir millət bir dövr onun maddi nəticələrini görmədikdə bunla bezməyə başlayır. Qarabağda Ermənilər o maddi nəticəyənə görmədilər. Torpağı işğal etdilər, amma onu hər hansı bir şəkildə legitimləşdirmək mümkün olmadı. Heç bir ölkədə bu işğalı tanımadı. Dövlət qurmaq istəkləri də heç alınmadı. Formal olaraq o ərazidə icma quruluşu kimi bir şey yaratdılar. Adını parlament, nazirlər kabineti, dövlət qoydular, amma bu dövlət formatını heçəsə qəbul etdirə bilmədilər. Artıq Ermənistanın Qarabağla bağlı siyasətində ciddi, köklü dəyişikliklər baş verəcək. Qarabağda ancaq Ermənlərin uzlaşmadan keçdiyini anlayan bir elita ortaya çıxacaq. Onlar anlayacaq ki, ancaq Azərbaycanla normal münasibətlər qurulduğu zəmində Erməni bu ərazilərdə azlıq kimi yaşamaq imkanına sahib ola bilər. Sülh məramlılar hər nə qədər prosesin içində onlara maddi dəstək vermiş olsa da, bu əbəd ola bilməyəcək. Çünki bölgədə hərbi güclərlə ayaqda qalmaq istəyən toplumların vəziyyəti göz önündədir. Azərbaycan olaraqsa prosesləri daha da irəliyə aparmaq üçün müəyyən dərəcədə Ermənistanla təmasları güclənməlidir. Çalışılmalıdır ki, müəyyən səviyyədə sərhədlərin tam təminatından sonra Zəngəzur dəhlizinin açılması üçün Ermənistan hakimiyyətini yönləndirmək mümkün olsun. Çünki onların siyasi iradəsi bu məsələnin dinc və normal məcrada getməsinə şərait yarada bilər. Amma eyni zamanda hazırlığımızı da gücləndirməliyik. Çünki Erməni revanşizmi təkcə Erməni potensialı ilə qalxan bir revanşizm deyil, Ermənlərin istifadə olunduğu, amma arxasında böyük güclərin durduğu bir revanşizmlə bəhs olunur. Ona görə də bu məsellərə qarşı həssas yanaşılmalıdır. Mövcud münasibətlər sistemi üzərində gələcək qurmaq olmaz. Azərbaycan özü müəyyən məsələləri aydınlaşdırıb diktə etməlidir ki, bundan sonra ermənilər bizim traektoriyaya və yol xəritəsi üzrə getməyə məcbur olsun. Birincisiz ki, tarixi Şuşa bəyannaməsi imzalandı. Bu Ermənistan başdolmaqla bir çox dövləti istər istəməz narahat elədi. Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvü kimi hər zaman bundan istifadə etməyə çalışıb. Onlar düşünə bilər ki, əgər Ermənistan ərazisinə hansısa bir hücum olsa, bu Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına üzv olan ölkələrə hücum kimi qiymətləndiriləcək. Əslində Şuşa bəyanatmasının mahiyyəti odur ki, əgər Azərbaycanə hücum və yaxud bir təhdid olarsa, Türkiyə bu məsələni öz ərazisinə hücum kimi dəyərləndirəcək. Bunun sadə cavabı məhz budur. Azərbaycan Türkiyə ilə birlikdə hərəkət et etməklə həm Ermənistanı qardaş ölkə tərəfindən də mənəvi mühasirədə saxlamış olacaq. Yəni Ermənistan artıq anlayır ki, təkcə qərb cəbhəsində deyil, şərq cəbhəsində də eyni zamanda Türkiyəyə qarşı hər hansı bir addım müdaxilə kimi dəyərləndiriləcək. Azərbaycan da Türkiyəyə dəstək verməyə öz üzərinə bir öhdəlik kimi götürüb. Bu qarşılıqlı öhdəlik təbii ki, müəyyən dərəcədə bir çoxlarını qıcıqlandırıb, amma bunun heç bir fərqi yoxdur. Əgər bunun belə bir fərqi varsa, Ermənistan özü kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxsın. Eyni zamanda bölgədə hər kəs bir güc mərkəzinə özünü müəyyən dərəcədə yaxınlaşdıra bilər. Bu şəbənnama eyni zamanda bir siyasi iradə nümayişidir. Açıq şəkildə göstərilir ki, hər hansı bir şəkildə Azərbaycanə müdaxilə eləmək olmaz. Onlarsa qarşılarında qardaş Türkiyəni görəcəklər. Türkiyənin də burada açıq, birmənalı dəstəyi böyük bir siyasi jestdir və qardaş ölkə kimi Azərbaycan üçün edilən bir fədakarlıqdır. Azərbaycan tərəfində bu fədakarlığı yüksək qiymətləndirir. Ümumiyyətlə Zəngəzur dəhlizinin tez açılması üçün biz Azərbaycan hansı addımlar ata bilərik? Birlikdə əslində bu məşəqqətli dövrü də adlayıb Zəngəzur dəhlizinin açılmasını heç kəs narahat olmasın təmin eləyəcəyik. Bu dəhlizin açılmaması həm də Laçın dəhlizinin bağlanması deməkdir. Azərbaycan ən sonunda məs bu addıma gedəcək. Burada heç bir ölkənin Azərbaycanı iradə ola bilməyəcək. Məsələ bu prosesdə tənzimləyici rolda çıxış elyən ölkələrin imici baxımından da əhəmiylidir. Şuşa bəyanatmasından sonra daha qətiyyətli formada Zəngəzur dəhlizinin açılmasını gerçəkləşdirmək üçün əsaslar formalaşıb. Bu fikirləri millət vəkili Fazil Mustafa səsləndirib. Bu arada Putinlə Paşinyan Qarabağ razılaşmalarının icrasını müzakirə ediliblər. Rusiya prezidenti Vladimir Putin ilə Ermənistan baş nazir vəzifəsini icra edən Nikol Paşinyan arasında baş tutan telefon söhbətində Qarabağla bağlı razılaşmaların icrasına da toxunulub. Kremlin saytında verilən məlumata görə Rusiya lideri Paşinyanı rəhbərlik elədiyi vətəndaş sazıçı partiyasının erkən seçkilərdə qazandığı qələbə münasibəti ilə təbrik eləyib. Dağlı Qarabağla bağlı fikir mübadiləsi zamanı Rusiya, Ermənistan, Azərbaycan liderlərinin 2020-ci il 9 Noyabr və 2021 İncil 11 yanvar tarixli razılaşmaların davamlı həyata keçirilməsinin vacibliyi vurğulandı. Bu arada Putin Türkiyə lideri ilə də Qarabağla bağlı müzakirə aparıb. Rusiya lideri bu günlərdə Cenevrədə Amerika prezidenti Joe Biden ilə söhbəti barədə Ərdoğana məlumat verib. Dəyərlil izləyicilər, Ermənlilər Tovuzdakı mövqelərimizi atışa tutdu. İn 24-də saat 14:30-dan başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Berd rayonunun Ayqezor kəndinin yaxınlığında yerləşən mövqelərdən Tovuz rayonunun Muncuqlu kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan adişa tutub. Müdafiə Nazirliyi ilə verilən məlumata görə, Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralı yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Sərhədəki insidentlə bağlı açıqlama da gəldi ki, bu təqriratların arxasında Kreml və Köçəriyana bağlı qüvvələr dayanır. Ermənistanla sülh müqaviləsinin imzalanması məsələ bir neçə il çəkəcək. Çünki Ermənistan bu sülh müqaviləsinə hazır deyil. Ümumiyyətlə bu ölkənin parlamentində revanşistlərin təmsil olunması onların fürsət gözləyərək Rusiyanın dəstəyi ilə hakimiyyətə gəlmək planlarını güvvədə saxlayır. Əgər Paşinyan prezident idarəsi formasına keçid eləyib, səlahiyyətləri tam şəkildə əl alsa və parlamentdə Köçəryan qruplaşmasının zərərsizləşdirsə, o zaman sülh mümkün ola bilər. Baltuluq Məmməd Əsədullayev deyir ki, Ermənistan ordusunda Rusiya dərin kök salıb və Paşinyan ölkəni yenidən qurmaq üçün bu qüvvələri neytrallaşdıracaq. Qeyd edeyim ki, Ermənistanın sərhəddə təxribatları Azərbaycanı narahat eləməməli idi. Azərbaycan qalibdir və baş verən bu təxribatlar Paşinyan və Erməni əhalisinin istəyin adıdır. Bu təxribatların başındasə Əvvəldə qeyd elədiyim kimi, Rusiya və Köçəriyana bağlı hərcivə siyasətləri durur. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bu cür videoların davamı üçün zə kanalımıza abunə olun və bildiriş zəngrovunu aktiv edin.